Paytaxtda Novruz şənlikləri başa çatsa da bayram tətili davam edir. Bayram günlərində şimal-qərb bölgəsində istirahət etmək istəyənlərin sayı xeyli artıb. Qədim tarixə və zəngin mətbəxə malik olan Qəbələ şəhəri turistlərin diqqətini xüsusilə cəlb edir. Ətraflı bölgə müxbirimiz Xatirə Əkbərova məlumat verəcək. Ölkənin böyük turizm potensialı olan Şimal-Qərb bölgəsində yerləşən Qəbələ rayonu bayram günlərində qonaqların daha çox üst tutduqları məkanlardandır. Novruz bayramında istirahət günlərinin də kifayət qədər olması dincəlmək üçün Qəbələni seçənlərin sayına ciddi təsir edib. İstirahət günlərində Qəbələyə üst tutanlar arasında yerli qonaqlarla bərabər xarici turistlər də üstünlük təşkil edir. Bayram tətilində rayona qarın yağması isə qonaqların istirahətini daha əyləncəli edib. Digər bu Azərbaycana gələn arkadaşlarımdan metini duydum. O yüzden mən də eşimlə birlikdə buraya gəldim tekrardan tatil yapmak için. Biraz kış turizmini daha erken yaşamaktan ötürü. Çünkü artık Türkiye'de kış turizm bitti. Yaz turizmi başlamaq üzere. Turistlərin daha çox üz tutduğu Qəbələ rayonunda Novruz tətilləri ilə bağlı həm yerli, həm də xarici qonaqların sayı kifayət qədər olsa da, bu istirahət mərkəzindəki qiymətlər onu deməyə əsas verir ki, məkanlarda dincəlmək arzusunu hər kəs reallaşdıra bilməz. Otel sahibləri bayram endirimləri etdiklərini desələr də, qiymətlər heç də ucuz deyil. Hər tələbə uyğun otelimiz olduğu üçün 3 yıldızdan 5 yıldızaca. Otellerimiz var. 40-60 manat. Bir nefer 40 manat, iki nefer 60 manat. Halihazırda bu otelimiz iki nefer için 190 manat. Nəzərdə tutulub. İstirahət məkanlarında xüsusi Novruz karnavalları da təşkil olunub. Turizm obyektlərindən bildirildi ki, bayram tədbirləri tətilin sonuna qədər davam etdiriləcək.